Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa mən də orada olacağım. Baş verənləri sizə operativ və isti-isti çatdıracağım. Əvvəlcə anonslara nəzər salaq. Bir neçə gün əvvəl Xızıda baş verən qətlin təfərrüatları məlum oldu. Evindən narkotika uğurlandı, polisə şikayət etdi. Yük maşını ilə minik maşını toqquşdu, bir nəfər dünyasını dəyişdi. Üç nəfər birləşib pul, qızıl və avtomobil uğurladılar. Tikinti şirkətinin mühafizəçisini bıçaqla hədələyərək cibində olan pulunu aldılar. Biləsuvarda yük maşını ilə minik maşının toqquşması nəticəsində bir nəfər həyatını itirib. Hadisə köhnə Ələt-Astara magistral yolunun rayonun Əskərabad kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, hərəkətdə olan Mercedes markalı avtomobil Kamaz markalı yük maşını ilə toqquşub. Qəza nəticəsində Mercedesin sürücüsü 40 yaşlı Allah Yarov Elnur Rəsuloğlu aldığı ağır bədən xəsarətləri nəticəsində hadisə yerində ölüb. Avtomobildə sıxılmış halda qalan sürücünün meydini çıxarmaq üçün hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə hissəsinin müvafiq xilas etmə qüvvələri cəlb edilib. Meyit minik avtomobil ilindən çıxarılaraq aidiyyat üzrə təhvil verilib, faktla bağlı araşdırma aparılır. Bakıda evdən 33 min manatlıq oğurluq edən dəst üzvləri saxlanıldı. Suraxanı rayon polis idarəsinin 31-ci polis bölməsi və baş mühafizə idarəsi əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisindəki evlərin birindən 7500 manat, 10200 ABŞ dolları və 7500 manat dəyərində qızıl zinət əşyaları, habelə evin həyətindəki avtomobili oğurlamaqda şübhəli bilinən Bakı şəhər sakinləri Ağa Məmmədov, Hüseynov və Məmmədov saxlanılıblar. Bakıda tikinti şirkətlərindən birinin mühafizəçisinin boğazına bıçaq dayayaraq onun pulunu əlindən aldılar. Hadisə Yasnaval rayonunda baş verib. Hüseyin Cavid prospektində tikinti şirkətlərindən birinin mühafizəçisi 50 yaşlı Abşeron rayon sakini Talib Fərəcova hücum edilib. Cinayətkar ondan pul tələb edib və boğazına bıçaq dayayaraq hədələyib. Talib Fərəcovun cibində 100 manat olub. Cinayətkar pulu götürərək oradan uzaqlaşıb. Zərər çəkən dərhal 27-ci polis bölməsinə müraciət edib. Əməliyyatçılar şübhəlinin izinə düşüblər. 38 yaşlı Bakı şəhər sakini Kərim Axundov tutulub. Oğurluq faktı ilə bağlı cinayət işi başlanıb, istintaq davam edir. Bakıda qəribə oğurluq hadisəsi baş verib, bir nəfər şəxs polisə müraciət edərək bildirib ki, evində olan narkotik vasitə oğurlanıb. Narkotik vasitəni oğurlayan da saxlanılıb, elə ev sahibi də. Nəsimi rayonu Mirəli Qaşqay küçəsində yaşayan Hüseynzadə 102 xidmətinə müraciət edərək evindən pəncərəni açmaq yolu ilə 1150 manat pul və 1200 manat dəyərində qızıl zinət əşyaları oğurlandığını bildirib. Nəsimi rayon polis idarəsi 21-ci polis bölməsi əməkdaşları tərəfindən oğurluğu etməkdə şübhəli bilinən Bakı şəhər sakini 31 yaşlı Kənan Muxtarov və Abşeron rayon sakini 41 yaşlı Rəşad Fətəliyev saxlanılıb. Kənan Muxtarov əvvəl oğurluğu görə məhkum olunub. Kənan Muxtarovun evindən müxtəlif çəkilərdə heroin, xaşxaş, marixuana, həşir, preqabalin, Rəşad Fətəliyevin evindən isə heroin aşkar olunaraq götürülüb. Araşdırma zamanı müəyyən edilib ki, Hüseynzadənin evindən pul və zinət əşyaları deyil, qeyd edilən narkotik vasitələr uğurlanıb. Fakt üzrə keçirilən tədbirlərlə Hüseynzadə müəyyən olunaraq saxlanılıb. Araşdırmalar davam etdirilir. Xızı rayonunda bir neçə gün bundan əvvəl 17 yaşlı Allah Şükür Əliyev qətlə yetirilib. Xızı rayon polis idarəsi və prokurorluq hadisəni törətməkdə şübhəli bilinən şəxsi artıq saxlayıblar. Hadisə mart ayının 15-də Xızı rayon ərazisində baş verib. Şorabad qəsəbə sakini Allah Şükür Əliyev bıçaqlanıb. O yetirilən xəsarət nəticəsində dünyasını dəyişib. Faktla bağlı rayon prokurorluğunda cinayət məcəlləsinin 126.3-cü maddəsi ilə cinayət işi başlanılıb. Cinayət işi üzrə hadisə yerinə baxış keçirilib. Müvafiq ekspertizalar təyin edilib. Polis və prokurorluq əməkdaşlarının həyata keçirdikləri təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində cinayətin şəxsi münasibətlər zəminində həmin qəsəbə sakini olan bir yeniyetmə tərəfindən törədildiyi müəyyən olunub. Yeniyetmə polis əməkdaşları tərəfindən şübhəli şəxs qismində tutularaq istintaqa cəlb olunub. Faktla bağlı Xızı rayon prokurorluğu tərəfindən araşdırmalar davam etdirilir. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.